Saygıdeğer, değerli soydaşlarımız, dildaşlarımız. Eee, bugün AN TV verişindeyiz. Eee, bugün avgustusun 28-i, 7-inci gün 2022 ə, Bakının Binəqədi rayonu 28 May qəsəbəsi Şəhid Qaraəyev Tural Şahn oğlu Qobustan kökənli Bakıda doğumlu, 1991-də dünyaya gəlmiş. 1991, I Qarabağ vəşi pöhrləndiyində, savaş içində ancaq Əməoğlu oğlu Kənan. I Qarabağ savaşında əşkərdir. O dövrdə Kənan şəhid olduğunda Turalın 2 yaşı var. Ancaq Əməoğlu oğlunun qanını almağa 2-ci Qarabağ savaşına gedən şəhid Tural. Bu gün şəhid Turalın atasının və anasının evinə gəldik. Çox sağ olsunlar, var olsunlar. Qapılarını bizim üzümüzə açdılar. Azərbaycan çapında keçən ildə, bu ildə dəyərlı soydaşlarımız, dildaşlarımız sağ olsunlar. Gülpəri, Badı Radabbaş, sonra Gülnarə xanım, sonra da ada keçən başqa e, soydaşlarımız da vardır. Hər kəsin əməyi vardır. Bu konuda mənə yardımcı olur və dəyərli e, soydaşımız da ki, hər zaman bizə yardımda bulunur. Francis xanım da çox sağ olsun, var olsun. Böyük bir əməyi var, böyük bir payı vardır. Sağ olsunlar. Bu gün biz 28 May qəsəbəsindəki Şəhid Turalın atasının evindəyik. Şəhid Turalın atası öncə öz dilindən eşidəcəyi və bunlara baş sağlığı gəldi. Yəni bizə düşməz, yəni gerçəkdən Vətən sağ olsun. Tanrının sayğısı, sevgisi bütün şəhidlərimizin üzərində olsun. Bunu bilməliyik ki, şəhidlər bizim gönül taxtımızdır. A, ə, ayağımızı basdığımız hər, hər qarış bir torpaqda o şəhidlərin böyük bir çabası və əməyi vardır. Buna görə ki bu şəhidlər və qazilər və ordu və savaşçılar və döyüşçülər əməyi keçən hər bir kəs o savaşda qatqıda bulundular. Buna görə ki, bunların payı çoxdur və əməyi çoxdur və bunların əməyinin gölgəsində biz ayağımızı bu topraqlara basırıq. Yenidən Azərbaycan yazan şəhidlərimiz. Buna görə şəhidlər ölməz, vətən bölünməz söyləyə şeylər yola çıxırıq. İlk öncə şəhidimizin atası Şahin bəy. Sizi xoş gördük. Başınız sağ olsun. Tanrının sayğısı, sevgisi, rəhməti bütün şəhidlərimizin üzərində olsun. İlk öncə adınız, soyadınız, şəhidimizin üzərindən onun keçmiş və onun anıları hər türlü olandan sonra siz bir şəhid atasısınız. Orda da yoldaşınız oturub və özəlliklə də ki, şəhidimizin oğlu da bizim yanımızdadı. Birazdan sonra hər şeyi biz açıqlayacağıq və masaya yatıracağıq. Xoş gördük sizi. Sağ olun, çox sağ olun. Allah sözdən razı olsun ki, e, gəlib bizləri başa çıxırsuz, bizləri anırsuz, şəhidlərimizi uca tutursuz. Hansı ki, onların həqiqətdə məqamı ucadır. Doğru. Yəni onların e, o məqamın güza olmağı onlar bizdən yox Allahdan asılıdır. Yəni şahidlik Allahın seçmidiyi, bizim bir validən kimi qədərimizdir. Yəni biz bu qədəri yaşamağa məhkumuq. Bu da Allahın yenə seçəmir. Seçmidiyi, bəli. Vallah mən bir söz deyim sizə. Yəni Bütün buların içində evlad itkisi o qədər bir ağırlıq haldı ki. Doğru. Yəni insan bəzən düşünə bilmir. Doğrudur. Hə, yəni bu həqiqətdir. İnsanın özü bilmədən mən bir dəfə siftə vaxtlar dedim, doğrudan gördüm ki, nəsə insanlara biraz elə bil bəlkə bilmirəm necədirsə. Yəni insana görmədiyin tərəfdən insanın fiziki bədəninə baskı olur hətta. Yəni o ağırlığa insan bəzən tap gətirə bilmir. Yenə Allaha sığınırsan, elə sığınırsan, dövlətə sığınırsan, şahidlərin şərəfinə sığınırsan yaşayırsan. Yəni mən çox yerlərdə söz deyərkən demişəm. Şahid atası olmaq mənim seçimim deyil. Bu da Allahın seçimidir. Doğrudur. Şahid atası olmaq nə qədər ağrılıdırsa, bir o qədər şərəflidir. Düz. Eyni zamanda ondan artıq da məsuliyyətdir. Yəni biz şəhid valideynləri öz məsuliyyətimizi dərk eləməliyik. Yəni şəhidlər haqqında söhbət gedəndə bizim Elhamdullah Məsləmoğlu biz peyğəmbərlərin ayağa durub salamlayacağı insanlardır şəhidlər. devlet başçısının şahitlerin karşısında baş ayıram demesidir. Yani böyle bir şerefi biz de uzat yok. Ben her zaman deyirəm ki, ben hem de şahit atası olarak hem de ben bir Azerbaycan vatandaşıyım. Yani ona göre de benim belki boynuma bir ikili yük düşür. Ona göre ki, hem şahit atasının məsuliyyeti, həm də bir Azərbaycanlı olmağın məsuliyyəti. Yəni bu məsuliyyətlə yaşayırıq. Bilirsiz ki, mənim əmanətim var. Yəni elə şəhidlərimiz var ki, onlar hamsı onların məqamı uzadı. Onlar hamsı qardaşdılar bizim istədiyimizdən asılı olmayaraq. Amma onların eləri var ki, suva yedilər. Bəlkəm bəzi şəhid valideynləri bir evladı olsaydı mənə bir təsəllü olardı bu öz yerində amma onun bir nə qədə məsuliyyət olduğum bəzən insan unudur. Yəni mən bir şahid atası olaraq mənim himayəmdə bir şahid ailəsi var. Yəni iki məsuliyyəti eyni vaxtda çiginlərə götürmək və özəlliklə də on, ondan öncədəki Turalın 2 yaşında oldu 2 yaşı olduğunda qardaşın oğlu da 1-ci Qarabağ savaşının Bəli, şəhididir. Ə, Ona da bir deyinsəniz buyurun. Hə e, Turalın 2 yaşı olanda, e, yəni mənim qardaşımın oğlu Kənan 1 çuxusu təyinatlar e, dəstəsində. Yəni torpaqlarımızda gedən müharibə uğrunda, o da ağdam uğrunda gedən müharibədə ...şahit oldu, şehadete kopuştu... ...o bak turalın iki yaşı vardı... ...iki yaşı vardı... ...yani... ...biz aile olarak... ...bu şahitlik ağrısına... ...nece deyim, öyle belki de o vaktan hazırdık... ...yani... ...o vaktan... ...bişimiştik bu işin içinde belediye... ...yani şahitliğin ne olduğunu... ...artık biz hissediyorduk. Şahin Dadaş... ...sizden bu sorunu sormak isterim... Buyurun. ...ee... Canal birinci Qarabağ müharibəsində şəhid olduğunda Turalın 2 yaşı vardı. Sonra ə, Tural 2 yaşından 3 yaşına, yəni okula yetdiyində, sonra əm oğlunu anlatırsınız ki, əm oğlun gedib birinci Qarabağ müharibəsində şəhid olub. Siz Turala birinci Qarabağ müharibəsini nə tərlə anlatırdınız? Nə tərlə bilərəm ki, bunlarda gerçəkdən şəhidlər o qədər onların Azərbaycanın qızıl səhifəsində yer alan onlar bizim dəyərlərimiz və alpərlərimizdir. Onlar eylə bir bahadırlıq, eylə bir qəhrəmanlıq, eylə bir igidlik sərgilədilər ki, yəni nə qələmə sığar, nə kitabə sığar, nə dəftərə sığar, heç bir şeyə sığmam. Çünki onlar gözlərini qıbmadan, yılmadan, qorxmadan o torpağın uğruuna getdilər. Onlar qızıl qanları ilə Azərbaycan yazdılar. 2 yaşında Turala, siz Kənanın nə türlanını atırdınız və 1-ci Qarabağ savaşının nə türlanını atırdınız? Vallahi belə deyim mən. Əslində o təkcə biz anlatmırdığını. Yəni bu 30 ildə düzdür, bu ailədən çıxır. Yəni 2 e, yaşında, 3 yaşında, yaşında, 5 yaşında Beş uşaq ki, toplamaq ki, çıxa bilməz ki, öncə hər, əlbəttə, yəndən əlbət sonra əlbət ki, bu ailədə yaşayıyırdı. Yani, yəni e, belədir ki, e, sözsüz elədir. Yəni biz e, sözsüz ki, e, Kənanı heç bir gün də unutmamışıq. Doğru. O baxın, hər gün xatırlamışıq. Hər gün. Yox, dediyim söz budur ki, 2 yaşında 3 yaşına gəlir, ya yani 7 yaşına gəlir. Siz evdə bir birinci Qarabağ savaşı vardı ki, əm oğlun o savaşda şəhid olur. Sonra böyüyəndən sonra gedir əşğərliyə. Bilir ki, Qarabağ, Qarabağı siz anlatırsınız, toplum anlatır. Ondan sonra bunlar okula gedəndən sonra eşidirlər ki, o xollar, o xollar. Yəni evdə, ailədə hər zaman o haqqda söhbət olur. Yəni o da evini bir evladı olaraq bu söhbətləri hamısını eşidib, eyni zamanda Yəni bizim ailənin necə deyim o vaxt o yanğınsın törpə olsa da o hissilib. Yəni belə deyək onun 2 yaşı olsa da onun müəyyən elementlərin xatirəyidir. Ona görə ki biz o qucağımızda belə deyək kəndə getmişik. O abı hava, o insan toplumu. Sözsüz ki biz onların hamısını e, söhbət eləyirdik. Yəni O onun e, əmsə oğlu deyərkən qardaşı idi. Nə fərq var? Bir evin, bir də ailənin uşaqlarıdı bunlar. Bir ailənin uşaqlarıdı. E, necə deyim? Ondan bir dəstək midim, bəlkə bir ruh alırdı. Belə deyək, bir sənət idi. Bəlkə bir qısas yaranırdı. Elə şeylər var ki, onlar qapalı gedir. Yəni Turalda da ümumiyyətlə bir qapallıq vardı. Çox sakit, çox sadə e, Belədir. Fiziki cəhətdən çox güclü, bir də qətiyyətli, dediyindən dönməyən bir oğul idi. Yəni hətta o hissiyatın belədir. Ailədə bəlkə az çox bölüşdüydən bəlkə mən idim. Yəni ümumiyyətlə o düşündiklərin bölüşməyi xoşlamazdı. Bəzən onun yoldaşları indi gəlib bəzi söhbətlər edəyillər belə. Mənim belə zətdə qardaşlarım var deyim, baş qardaşlarım var. Onlar da çox sağ olsun ki, sizi e, ziyarətə Gəlir. gəlirlər, sizin görüşünüzə gəlirlər. Gəlirlər bütün onun ölkələrindən və anılarından, savaş alanında olan bitənləri də sizə anlatırlar. Sözsüz, hə, mən e, e, biraz da Cənandan mən danışmaq istəyirəm. Yəni evet. o qardaşım özü də dünyasını dəyişib. Yəni bütün e, bu məsələlərdə parallelliyi, yəni mən aparıram. Yəni o hər ikisi, nəinki bunlar hər ikisi bütün Azərbaycan şəhidləri mənim evladımdır. Amma bir növ mən fiziki cəhətdən mənim onun hamısına o şəkildə yanaşmağa gücüm çatmaz. Amma qəlbən o cür yanaşıram. Amma bunların da bütün proseslərinin, bütün işlərinin mən aparıram. Sözsüzcə ailədə bir şəhidin olması bütün ailəyə ziyaret eləyir. Yəni bunun söhbəti yoxdur. Yəni onun içində o bir qardaş kitkisidir. Baxmayaraq ki onun 12 yaşı vardı. Amma bu mütəmadi danışılırdı, mütəmadi bilinən şeylər idi. Qaldın ki e, Tural e, müddətdən artıq hərbi xidmətdə idi. Hərbi xidmətə gedib o müddətdə hərbi xidmətini başa vurandan bir neçə il sonra, yəni 29 yaşı var idi. Baxın Tural Aprisa savaşlarında hardaydı? Tovuz savaşlarında hardaydı? Aprisa savaşlarından sonra savaşlar. yenidən hərbi xidmətə getdi. Aha. Bir kəşfiyyatçı kimi. Doğru. Onlar sülh məramlı kontingentin kəşfiyyatçı dəstəsində xidmət edirdilər. Eyni zamanda tural arada hələ xidmət eləyərkən xüsusi təyinatlara qəbul olundu. Ora hər kəsi seçmirlər. Yəni bir böyük bir belədəkdəmsaçın insanlar içindən. Orada seçilmişdi Tural 3 ay orada xidmət elədi. Sonra nəsbə ayaq damarlarında şişkinlik olduğuna görə dedilər bu mütləq hardaça partlayə bilər. Təzədən yenə gəldi sülm məramlı kintingenta. Orda kəşfiyyatçı kimi xidmət eləyirdi bunlar. Gürcüstanə e, təlimlərə gedirdi. Yəni hətta ora Amerika ordusu da gəlirdi, Azərbaycan ordusu da gəlirdi. Hətta Ermənistan düşmən ordusu da ora. Yəni onlar orada təlimlərə gətirdilər. Yəni bu dünya aid olan bir şeydi. Burada da çox ciddi təlimlər olurdu. Deyim ki, axırıncı il biz elə onu az az görürdük. Yəni o axırıncı ilçi vardı. Onlar deyərəm ki, mütəmadi təlimlər də olurdular. 44 günlük savaşda Tural hardaydı? Evdeydi mi? Savaş alanında mı? Mi, görevdeydi 24 mi? 24 günlük o. savaşta ayın 27'si biz seher seher... seher savaş başlangıcında. Bəli, seher seher saat hardasa altı, ...altıya kalmış biz son defa görüştük. Evden, yani bir iki saat elə bil, bir seden bırakmışlar. Yani savaş başladığında, başladığında eve gelmiş. Bəli, eve gelmiş. Hardasa bir neçə saat gecə. Elə seher seherde saat altıda... getdi. Yani mən Açıq deyim, mən görüşmədim uşağımla. Ona görə görüşmədim ki, o da bilirdi müharibə gedir. Mən də bilirdim müharibə gedir. Amma hər ikimiz balans elə saxlayırdıq ki, ya, heç birimizin xəbərimiz yoxdur. O istəmədi ki, mən biləm ki, müharibə gedir. Mən belə bir siz də onun üzünə gəlmədin. Mən də onun üzünə gəlmədim ki, o da heç hiss eləməsin ki, müharibə gedir. Yəni mən atayam, mənim atam şeyə axan adam. Yəni ananasda bir var. seçim yoxdur. Çünki bir bir ölüm qalım savaşı var, bir şərəf bəli, savaşı var. Bəli, bəli bir şərəf savaşı var. Hə. E. Bir bir yanan da, yəni oğlun yəni bir e, savaş içərisinə gedir. Sözsiz. Hə, e, onlar elə həmin günündə getdilər. Yəni elə həmin günündə burdan gedən kimi, burdan belə deyək, ən salə hərbistan bütün kontingent hamsi yollandılar cəfə bölgəsinə hətta biz siftdə bilmirdiq yollar hansı bölgədədir. Telefonda danışdıq, mən soruşdum ki, hardasınız? Mən bilirdim ki, demək olmaz. Deməməlidilər. Deməyəcək hətta harda olduğun. Ə, e, dedə ata mən deyəcəm. Sən başa düşəcəksən. Yəni mən özüm də vaxtilə az çox hərbiçi olmuşam. Yəni bir şeylərdən başım çıxır. Yəni dedə ata böyük dayımın böyük oğlu gəldiyin. O böyü dəsinin oğlumadır Füzulidir. Yəni mən o şəkildə bilmişəm ki, bunlar Füzulidədir. Yəni yoxsa belə, yəni hətta mən telefonda mermilərin səsinə eşidirdim, deyirdi ki, biz müharibədən çox uzaqdayıq. Yox, atə, yəni narahat olum, hər şey yaxşıdır. Elə şəhid olan vaxtda gezə hamımızla danışdıq telefonda, hamının ailə üzvü, qardaşı ilə, anası ilə Ki, dedim, yoldaşı ilə hətta mən biraz acıqlandım anasınəki yani, dedim və yoldaşı danış. Yəni nəisə danışdılar. Səhər gündə saat 10-da xəbər gəldi ki belədir. Yəni hamımızla danışdı. Belə də bir vidala danışıb. Ay 27-sində danışı savaş başladı. 44 günün savaşdan neçə günün savaşdan keçildi? Ay 2-nin ki... ikisində, birindən ikisinə keçən gecə şəhid oldu. Yəni savaştan 5 gün keçəndə. 5 gün keçəndə. Yəni savaşın açarı belə deyək. Yəni savaşın başlanğıcı, açarı belə deyək. Həmin o 30 ildə düşmənin qurduğu o səddləri, yəni ilk dəfə yaran oğlanlar. Yəni belə. E, gerçəkdən dilimiz tutmur nə türlü yana yəni, e, sizə, yəni minnətdarız. Yəni e, Hər nə qədər də də səhətdəmizə deyil. Buna görə ki sizin böyük bir əməyiniz, böyük bir payınız vardır, amma bizə düşəndə əlimizə gələn, yəni bu şəhidlərimizi uca tutmaq, və onları işıqlandırmaq və özəlliklə özəlliklə dünya azərbaycanlılara və türk dünyasına paylaşmaqdır ki, buna görə ki o 2-ci Qarabağ savaşında Azərbaycan var gücünü ortaya qoydu. Hər kəs bir oldu birjó oldu. Sağ olsun devletimiz, milletimiz. Hər kəs baxıram, görürəm. Yəni şəhidlərin anım günlərinə gedirəm. Dəyərli millətimiz bütün şəhidlərimizin ə, o anım günlərindədir, yas törənlərinə qatılırlar. Bu bizim üçün şərəfdir. Yəni o 2-ci Qarabağ savaşında gördük. Yəni bir ə, yəni bir yaşlı bir ana, yaşlı bir ata, bəlkə əlində 5 manat parası var idi. Bunu tutmuşdu. Deridi ki: "Mənim gücüm buna çatır, buna çatır. Mən buna ya baxın, onun da dəyəri var. Çünki bunlar mənəvi dəyərlərdir və özallıqla bu igidlərimiz də, bu qəhrəmanlarımız da, bu bahadırlarımız da bunlar qızıl qanları ilə yenidən Azərbaycan yazdılar." Bacı, başının sağ olsun. Siz şəhid anası. Bilirəm çətindir. Yəni bilmirəm hardan başlayım, nə deyim. Yəni Ə, çox zordur. Yəni hər gün belə bir verilmişlərimiz, çəkilişlərimiz olur. Gerçəkdən sizlərin üzünə baxdığımızda, yəni mən özüm bir aparıcı müxbir olaraq mən utanıram. Yəni buna görə ki, siz elə bir bu ölkəyə bir pay vermişsiz ki, o payın içərisində bizə bir yaşam vermişsiniz. Yəni başqa insanlara Onlara yaşam sundunuz. Buna görə ki, siz igidlərinizin qanını verdiniz ki, bu ölkə ayaq üstə durdu. Bir şəhid anası, sizi bir tanıyalım. Virus. Biraz yaxınlaşın. Qaraevə Səmaya. Laura. Qaraev turummaması ya, anası ya. Ananız. Evet. 27-si Biraz yaxınlaşsanız. 27 sentyabr savaş başlayanda öncə öncə adınız Səmaya Xan, doğrumu? Bəli. Bəl. Yaşı ə, siz Bat Azərbaycanlısınız? Qərb bəl, Azərbaycanlısınız? Bəli. Bəl. Öncə Şəhri şey, Turalında anasınız. Buyurursunuz. Mən 27-ni özüm yola saldım oğlumu Sərsər. Həc qucaqlayıb öpmədim onu. Üz başını saldaşaq. Amma siz bilirdiniz ki, Tural savaşa gedir. Amma gözünüzü qıbmadan, qorxmadan, çəkinmədən öz oğlunuzu ik əlinizlə yola saldınız. Nə üçün? Bilirəm ki bunu bunu niyə soruruq? Bunu ki o yatanlar oyansın deyə, o bilməyənlər bilsin deyə. Bilirəm bir böyük ürəyin sahabısınız. Sizlərdə bir aslan ürəyi vardır. Yəni baxın, bunu bir nümunə verim. Adam vardı ki, birinə borcdur 2 manat onu o 2 manatı verməyə çəkinir, o qorxur əlləri əsir. Amma siz 250 bir igidizi, bir bahadırızı, bir qəhrəmanınızı, bir dəyərinizi, bir canınızı 250 yola salırsınız ki, gedin ya torpağı qurtaracaqsınız, ya o torpağının uğrunda siz can verəcəsiz, can verəcəsiniz. Bunu biz bilirik. Amma sizin dilinizdən eşitmək istərirəm. Nə <coughs> qurban sur çətindən mən nə deyim ki Tural evin son beşi idi, evin körpəsi idi, amma tam başqa cür oğul idi. Tural qeyradı uşaq idi. Tural anadan olandan qeyradı uşaq idi. Mən çox çətindən danışam. Mən bir söz deyim, bu qardaş oğlu. Mən Qurandan bir ayə demək istəyirəm mən. Yəni Quranda belə bir ayə var ki, deyir mən sizlərə gözbəbəyindən daha əziz olan evladlar verdim. Yəni bu Allahın doğrudur. Eee peyğambərə xitabən dedi və bütün insanlara yəni bu ayətdir. İndi qardaşoğlu bilirsiz necədir? Yəni biz gözbəbəyimizdən daha əziz olan olanın vətəncindir. Yəni bu bəlli məsələdir. Mən yenə deyirəm. İnsan əsl həqiqətlərlə yaşamalıdır. Yəni bu ailənin özünün bir halallığı var. Yəni Bizim ailədə mən bu yaxq qeyd elədim, atam özü 1-ci qrup müharibə əlidi. Yəni o bizi çox halal şəkildə yetişdirib hamzı. Yəni nəvələrin də yəni həddən artıq çox istəyirdi. Yəni qucağımda böyüdü bu uşaqların hamısı. Yəni mən nə demək istəyirəm? Əsl həqiqətlərlə insan yaşamalıdır. Mən hərdən deyirəm, bəzən tutanlar tutur, tutmayanlar tutmur, işim yox bunda. Nə də əsl həqiqətdir. Əsl həqiqət odur ki, biz Azərbaycanlıyıq. Yəni biz Azərbaycanda yaşayırıq. Azərbaycan bizim həqiqətən vətənimizdir, evimizdir. Yəni insan evin qorumalıdır. Düşmandan da qorumalıdır, hər kəsdən qorumalıdır. Mən bir yığım söhbət çöldə söhbət elərkən dedim sizə Y yəni belədir ki, evlad üzərindən bunları danışmaq insansın biraz ağırdır, amma bunlar həqiqətdir. İnsan mən şəxsən özüm bu gün 60 yaşında, mən də Azərbaycan dövlətinin əskeriyəm. Doğrudur. Hamımız. Bəli, hamımız. Mən Yəni burada olan baxın, 1-ci Qarabağ müharibəsində olan savaşçılarımız var, tibb bacılarımız vardır. Digər tərəfdən baxın, orada gördüyümüz ə, yəni eşi ilə yoldaşı ilə birlikdə Cənz yaşında birinci Qarabağ savaşında savaşan ejit qadınlarımız vardır ki, baxın bunlar da nümunədir, yəni bərabərlik yani verirsiniz. Yəni bu insanlarımız, yəni o savaşda hər kəs bir oldu, bir yoldu, bir dəmir yumruq oldu. Sözsüz, sözsüz dövlətimiz, millətimiz. Yəni baxın, düşünəlim. Yəni yolu süpürən bir insan da o gün əsgər oldu. O, yəni yolu açırdı, yolu təmizliyirdi ki, mənim əsgərim oradan keçsin. Hər kəs savaştı, hər kəs savaştı. Və özəlliklə bacım e, şəhid anası olaraq e, şəhid Turalın e, oğlu vardır. O oğlunun üzərində, oğlunun adını sizi bir danışdırmaq istəyirəm. Buyurunuz. Nəvən adı nədir? Onur. Onur. Öldü. Əlinizdə, avcınızda olsun. Gerçəkdən. Ol hə, şəhidimizin şərəfi, onur. Gerçəkdən ölkəmizin bir onuru olacaq. Onur, nə demək istərsən? Yəni mənim atam çox qəhrəmandır. Qurban olum sənə. Hər çünəndə burar da gördüyünə bura Ha, bir dəfə vurmasa o gedir də. Ha, olmur. Olmur. Sən böyüyüb nə olacaqsan? Polis. Polis olacaqsan. Yəni Azərbaycan ordusunda olacaqsan. Azərbaycan bu gün atan savaşa yetdiyində bəlkə deyə vəllər həmin ki, bir ata sözü vardı. Azərbaycanın beşiyində idin, ancaq böyüyəndə Azərbaycanın keşiyində olacaqsan. Onun bir böyük bir komutan olacaqsan, doğrudurmu? Hə, bəli. Ha, sonra İmperiyada yəni, hamı, ham tutacaq, həm də qoyacaq xarxsxanaya. Qurban <laughs> olub. Yox, qoruyacaqsan, qoruyacaqsa, ölkəni qoruyacaqsan, buna görə ki, sə, sənin kimi ididlər böyüyüb, ə ölkəni ə, qoruyacaqlar, o ölkənin sahibi sənin kimi iyidler olacaq. Onun polisi olacaq, onun ordusunda olacaq. Adın da çox gözəldir. Adın nə demək? Onur. Onurdur. Onur, yəni şərəf demədir, deməlidir. Sən adı ilə yaşayacaqsa, adın kimi bu ölkəyə bir onur gətirəcəksən. Doğru mu? Çox sağ ol. Buyurun dayım. Olsun, yaxınlaşın siz. Buyurunuz. Gəlin gəlir. Tovan bırsda. Mən e. də sizin yaxınlığınızda gəlib deyə. 1. Buyursun. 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 Şahin qardaşım, Samaya anamız bizim. Çoxdan tanıdığım. Çox sağ ol. Ay çox gözəl bir ailədir. Tural bizim şəhid olan balamız. Çox belə qorxmazcasına Ermənlərin üstünə gedib, qəhrəmancasına gedib. Bizim ölüllər gəldikcə, bu bizim şəhidləri gördükcə Tural özünü dözə bilməyib, özünü yığışdıra bilməyib. Siz təsəvvür eləyin ki, yaxasını açıb beləcə Ermənlərin üstünə gedib bu işə. Bilirəm, yəni bir söyləşmərimin birində də dedim. Dedim ki, iki yerdə halay çəkmişlər bir toyda, bir düğündə, bir də dəstanlarımızda, savaş alanında. Gerçəkdən 44 bə günlük bə savaşında halay çəkən igidlərimiz oldu. Gerçəkdə bunlar düşmanın üzərinə qartal kimi şığırıb bə bə və halay çəkdi. Bəli, bə tural balamız bizim həqiqətən döyüşə ölümün gözünə dik baxaraq Bizim e, yarallarımızı görüb ürəyi dözməyib, önümün içinə dik baxaraq özünə ölümə verib. Bizim e, vətən yolunda, Azərbaycan yolunda ona görə də bu gün şahin qardaşımın, samayanamızın qarşısında hamımız bir Azərbaycan vətəndaşıyıq, hamımız baş əyirik. Çox sağ olsunlar belə ürəkli oğul yetişdiriblər, var olsunlar. Allah Taala bizim bu balamızı, turalın, yadigarının, əmanətini bizə verdiyini Elə ucaltsın ki, biz də bu uşağın e, həmişə adına isteyəndə fəxr eləyək ki, bu şəhidin balası ilə biz fəxr eləyirik. Və özərliklə də sizi də çox sağ olun ki, Günnarə də 1-ci Qarabağ savaşında yoldaşı ilə birlikdə gənc yaşında o savaş alanında döyüşçülərimizdən də birisidir. Bu gün də yenə də ölkənin kürşiyindədir. Şəhid ailələrinə gedib işıqlandırmaq, onlara baş çəkmə Onlar inen görüşme. Bu da bize, bir bu da bir görevdir. Bu da bir görevdi. Bu görevi de yerine getirirsiniz. Sağ olun, var olun yani. Ə, Washingtondan buraya gəldiyimdə sizin də üzərinizdə böyük bir əmək vardı. Çünki siz də mənim o qaranlıq yoluma işıq tutursunuz. Mənim ailəmlə yapışırsınız, götürürsüz, gətirirsiniz. Şəhidlərin evlərinə, onların anası ilə, atası ilə görüşdürürsünüz. Sizin də üzərinizdə böyük bir əmək vardır. Gerçəkdən adlarını bəlkə saya bilərəm ki, sən, ə, sizin ə, bəlkə onlarlaca dostlarınız, yaxın dostlarınız, savaş arkadaşlarınız vardı. 1-ci Qarabağ savaşında, beylə savaşdınız, 2-ci Qarabağ savaşında da yenə də yerinizdə oturmadınız. Çox sağ olun, var olun. Sayğılarımızı, sevgilərimizi sunarız. Eee, qardaşım, eee, proqramımızın sonuna gələrək yenə də buradan dəyərli millətimizə, dövlətimizə ə nə demək istərsiniz? Bilirəm bir şəhid atası olaraq. Bilirəm bir qanayan yara vardır. Doğrudur. Ə, gerçəkdən biraz eşidə eşlikdə də oturduğumuzda danışdıq. Dedi ki, Qarabağı elə bir acı bir duruma gətirmişdə, bir nişkilli bir duruma gətirmişdə, bunu bizim igidlərimiz sindirə bilmirdi. Çünki bizə düşman acı çəksdirmişdi. Gərə onu gedib qan ilə təmizləməli idi. O qanı verəndə sizlarsınız siz evlatlarınızı verdiniz. Bilirəm. Yəni bizim dilimiz uzun ola bilməz. Həddimizdə də edəyil ki, bir sizin sözünüzün üstünə söz danışaq. Amma siz buradan nə demək istərsiniz? Mən bütün Azərbaycan xalqına öncəliklə Allah razı olsun onlardan. Ona görə ki, bütün bu proseslərdə onlar öz dəstəklərini, yəni bizim yanımızda oldular. Eyni zamanda Azərbaycan dövləti bizim yanımızda oldu, bu gün də yanımızdadır. Bu belədir ki, bu bir daxili iş, amma mən bütün azərbaycanlılara demək istəyirəm ki, həqiqətən azərbaycanlı olsun. Yəni bu ölkənin qadrını bilsinlər. Doğrudur. Yəni öz canına qoyan oğullar ki, bu vətən üçün getdi, belədir ki, həmçinin hər an içmən qarşı bizdə lazım olan anda getməyə hazır olmalıyıq. Əgər biz hazır olaruqsa vətənimiz gündən günə gözəlləşəcək. Azərbaycan dövləti inkişaf eləcək. Mən bir dəfə bir çıxışımda dedim. Yəni həqiqətən mən bir yax həqiqətləri dedim. O həqiqətlərdən biri də odur ki, bizim Azərbaycanda əsl keçmişimizdə, bu günümüzdə çoxlu nümunələri var. Həttən artıq nümunələri var. İndi biz bu zamanımıza olan nümunələrdən mən birini deyəcəm. Yəni mən dedim ki, bizim ilklərə imza atan Ali başkomandanımız var, prezidentimiz var bu ülkenin. Yəni biz də onun yanında həqiqət də sıx birləşməliyik. Yəni onun gözü arxada qalmamalıdır. Mən bir şey deyim, yəni bu qələbə, bu üzqaralığın e, Azərbaycan ordusu bizim baş tacımız, bizim üzərimizdən götürdü. Mən siravi əskərindən tutmuş ali başkomandan daxil hamsının qarısında bir şahid ata soruq başəyirəm. Ona görə ki, xalqın üzərindən bir üz qarasını götürən oğlanların qarısında ancaq baş əymək olar. Olaya qədərli insanların qarşısında mən baş əyirəm Azərbaycan xalqının bundan sonra daha gözəl, daha inkişaflı zaman-zaman necə deyim, yəni zəfər yolu deyək, şəhidlərin qanı ilə çəkduğu o yol Dünyanın hər yerinə Azərbaycan bayrağı ilə sülh aparsın. Bütün dünya mən sülh arzulayıram, müharibə arzulamıram. Öz ölkəmiz başda olmaq şərti ilə. Çox sağ olun var onun. Gerçəkdən biz sizə borcluyuz. Gerçəkdən mən də yəni ə, dilim dolaşır. Yəni heç bir zaman şəhid ataları gerçəkdən bunlar ə elədir ki, bu torpağa, yəni belə deyə bilərəm ki, 250 sundular. Yəni bu ölkənin uğrunda oğullar qanlarını verdilər. Yenə də şəhid ataları və anaları dimdik ayaqda durmuşlar. Buna görə ki, bunlar böyük bir sevgi ilə, sayğı ilə bu torpağa sarıldılar və bunlar öz paylarından bizə də bir pay verdilər ki, əgə bu ayağımıza basdığımız bu torpaq bu gün ayağ üstədir, şəhidlərin qanlarına borcludur. Dəyərli soydaşlarımız, bu gün şəhid Turalın atasının anasının evinə gəldik və özərliklə də ki, şəhidimizin bir yadigarı onur. Öprəm səni. Bunlardır, yəni gerçəktən baxın bu şəhidlərimiz Buna bənzəri eylə şəhidimiz vardır ki, bəlkə uşağ dünyaya gəlməmişdi. Birisi uşağı beşiklə idi, birisi 1 bir yaşında, 2 yaşında, 3 yaşında, onlardan birisi də ə, bu şəhid şey, Turalın oğludur. Bu gün onların evinə gəldi. Onur böyüyüb ölkəmizə çəyiində olacaq ölkəmizi qoruyacaq, ölkəmizin polisi olacaq, ordusunda olacaq. Öz özü bütün diləklərini, eee, sözlərini dilə gətirdi. Ona görə hər zaman beylə bir igidlərdir. Yəni bir gün vardı ki, Kənal şəhid olduğunda Tural 2 yaşında idi. Böyüyür, gedir, 2-ci Qarabağ savaşında düşmandan öc alır intiqam alır, qısas alır. Bu gün də şəhidimizin oğlu yenə də deyir ki, mən doktor olmayacağam, mühəndis olmayacağam, polis, yan yəni, gərçəkdən mən çox-çox kövrəldim ki, bir insanın yərəq qanında olmalıdır. Bu gərçəkdən bu eğitim deyil. Buna kimsə öyrətmir. Bunun öz qanındadır. Dayr da soydaşlarımız. Şəhid Turalın atasının və anasının evində gəldi. Bu gün çəkilişimiz, verilişimiz oldu. Atası Şahin, anası Samaya bacı anlattı və özəlliklə onur bizi onurlandırdı, şərəfləndirdi. Atasının üzərində danışdı. 1-ci Qarabağ savaşının döyüşçüləri də bu gün mənim yanımdadır. Şəhidimizin evinə gəldik və özəlliklə Çox sağ olun, var olun. Eee, bu gün verilişimiz eee toğrudur, az da olsaydı. Çünki şəhidlərin üzərinə nə qədər biz danışsaq azdır. Çünki bunların öyküləri, bunların dastanları, bunlar Azərbaycanın çağdaş tarixinə bir dastan yazdılar. Bunlar Azərbaycanın qızıl səhifəsindədir. Nə qədər desə azdır. Gün o gün olacaq. Bütün kinolarımızda, bütün qazetələrimizdə, kitablarımızda və özəlliklə belgesel filmlərimizdə bu icidlərimiz onları canlandıracağıq. Bunlar var gücünü ortaya qoydular, bir Azərbaycan yazdılar. Sayğılarımı, sevgililərimi sunarım. AN TV aparıcısı Elyaz Yekənə. Bu şəkil haqqında bir çəkmə deyirlərəm. Buyurunuz. Yəni Bak bu şəkil doğru, doğru. burada görkən bu mənim evladımın Səngərdən son görüntüsüdür. Bu videodur. Yəni əslində bu bir xəyal e, ürünü deyil. Yəni bir necə varsa bilirəm, rəsmləri çəkmişlər, atmışlar. Yəni bu bir videodandır. E, o polkovnik e, Həmədəm Ağayev şəhid o arxada. Burada olan bu tamam e, e, Turalın uralın dostlarını Hə dostlar, Əsgər nə döyüş yoldaşdır. Döyüş yoldaşıdır. Qazilərdir bu oğlan da, bu oğlan da, bu oğlan da qazidir. Doğrudur. Doğru. Hə, indi o, o, o birlər o belə deyək, mən əsas görüntünü mən o rəstdəmə dedim ki, bu şəkildə yaratsın. O bir uşaqlar biraz nisfət tanınmır. O videoda da biraz çətindir bu şeyləri videodan götürmək. Yəni bu görüntüdə iki şəhid var. Biri polkovnik Həmzəm Ağayev, onu göstərə bilərsiniz, e, polqovdur. Bax, budur. Bu. Yeah. E, Həmzəm Ağayevdir. E, bu da mənim oğlum Turaldır. Tural'dı. Necə var sən gəldə o cür. Yəni belə deyək, burada artıq burada belə deyək, yəni bu biri hissədən belə deyək, videoda hər sondur tanglar gəlir. Yəni o o anda e, hansısa bir tapşırığa gedir. Yəni bu anda o tapşırığa gedir ə hə, təxminən bunlar Füzuliya, orada o videoda deyilən söhbətə görə 2 saatlıq piyada yolu qalıb. Bunlar o bunkerdən söhbət gedirdi, o məşhur bunker belə deyək, o düşmənlərin yaratdığı. Yəni bu uşaqlar artıq o bunkerə qədər getmişdi. Bunlar hamısı kəşfiyyatçılardı. Yəni bu dəstədə uje söküntü olanlardan sonra şəhid olanlardan sonra mən ona görə deyirəm ki bu uşaqlar müharibənin gedişatında önəmli rol oynamışdılar. Həmin yerə Azərbaycan ordusu təkrar başqa səmtdən ay yarımından sonra gəldi. Yəni orada müharibənin bir növ qarşısını saxladılar ki itki çox olmasın deyən o bunker necə bir şeydirsə, onu dağıtmaq da desən çox çətin idi. Onu arxa tərəfdən ay yarımından sonra təzələyirlər. Əvvəl burada qarşısını kəsdilər, onların hərəkətini məhdudlaşdırdılar. 11 tərəfdən ay yarımından sonra gəlib təzədən ora daxil oldular. O bunker ləğv olundu. Yəni dağıtdılar o bunkerə, o düşmənlərin yaratdığı bunker. Həmin vaxtlarda mənim evladım şəhid oldu. Bax bu görünən qardaş Gazi'yle ikisi eyni tank mermisinden yaralanıp bu Bugün Tural'ın o savaş arkadaşları, savaş dostları, yoldaşları size gelirler. Gelirler, evet. gelirler. elegemiz var, sağ olsunlar. Her biri evlattı. Ben onlara demiştim. Dedim siz her biriniz yüz benim siz yani doğru, Buradan da var. özellikle de şehirlerin evlerine gittiğimizde değerli ressamlarımız yer bunları çok çok sanlandırırlar. Durmadan Bu gün Azərbaycan çapında o bütün rəssamlarımız, yəni mən onların qalələrinə də getdiyimdə şəhidlərin üzərində iş əmək verirlər, onları hə, da canlandırırlar. Onlar da çox sağ olsunlar. sağ olsunlar. Bu da bir savaşdır. Yəni bu əlbətdir, savaşı da çəkmək də, yəni bu da bir əsgərlikdir. Bu da bir əsgərlikdir. Bu da bir əməkdir, da bir xidmətdir. Bax buradan indi siz demişdən təşəkkür edirəm. Bax bu kitabı ərsəyə gətirən o orada bir gənc qız vardı. Mən onun adını da bilmirəm. Aha. Doğrudan belə deyək, yəni bir kitabın tərtibatını aparan bir gənc qız Yani şahitler hakkında üç kelime empilettik. Yani o kadar tasvir ki danışabilmedik. Yani bu burada bir negatif şahitlerdi. Aynı zamanda ben evladım da burada var. E, bence ortalarda bir yerde de herdese. Doğru do. e, Yəni burada hər, bir nə qədər şəhidlərimizin üzərində şahit, bir kitab, hə, kitab oluşdu. Bəli. Yəni hər yərə getdiyimizdə, yəni belə bir yazarlarımız, şairlərimiz vardır. Dəli, yəni olsunlar, söz hər hər yazarlarımız vardı, qoşarlarımız və özəlliklə ə, şəhidlər üzərindən mahnı bəsləyən bəstəçilərimiz vardı. Var, çox kədək, sağ olsun. Kədək, hər kəsin ya heykəl tərəfçilərimiz vardı bu gün qəzet təmsilçilərimiz çox sağ olsunlar, qilətə, var, yəni, çox sağ olsunlar yəni, var olsunlar bu şəhidləri şıxlandırın. Kolleqalar, bu, bu belədir, deməsən jurnalistlər, belədir, deməsən aparıcılar Hamsının çox böyük fəaliyyəti oldu. Həqiqətən onlar da bir mücadilə verdi bu işdə. Yəni anında ya televiziya ya belə, yəni bütün çəkilişlərdə anında ə, gəldilər, yanımızda oldular. Yenə yəni, deyirəm, həqiqətən onlar da bir mücadilə verdilər və bu gün də siz onu davam elətdirirsiniz. Yəni süzdən təxminən bir həftəyi çəkməyib AzTV-dən gəlmişdilər Azərbaycan televiziyasına gəldilər. Təkrar bir çəkilişlərlər Mən ha. nə deyim bala? Yəni mən də öz minnətdarlığımı mütləq ki bildirməliyəm. Çox sağ olun. Ha. Biz minnətdarız. Bu bizim yani, milli borcumuzdur. Sizlər bizim onurumuz, şərəfimizsiniz. Gerçəkdən dedim, e, yəni böyük bir əməyiniz və böyük payınız var. Dəyərli soydaşlarımız, bu gün şəhid Turalın atasının və anasının evinə gəldi. Bu gün şəhidimizin üzərində böyük bir qəhrəmanlıq, bəbahadırlıq vardır. Nə qədər də danışsaq, özəlliklə atası onun savaş alanında nə tərlə olduğunu, nə tərlə böyüdüyünü, atası, anası dilə gətirdi və özəlliklə də ki, nə qədər anlasaq yenə də az gətirmişi. E, bugünkü proqramımız e, 28 may qəsəbəsində gerçəkləşdir, Şəhid şey, Turalın atasının və anasının evində. Sayğılarımı, sevgilərimi sunarım. An TV aparıcısı Elyaz Yekenne, Esen kalın. Saygıdeğer, değerli soydaşlarımız, değerli dildaşlarımız, değerli yurttaşlarımız. Bugün, Bakı'nın 28 May Gesebesindeyiz. Bugün bir değerli bir soydaşımızın evine geldi. Bu değerli soydaşımız, Kobustan'ın yakınında Bəkləkəndi vardır. Bəkləkəndi nə demək? Birazdan sonra Şəhid şey, Turalın atasının dilindən eşidəcəyik. Xüsusilə Bəkləyə gələn soydaşlarımız və oraya gələn türklər hardan gəlmiş? E, nərdən gəlmiş? Sarıqəmişdən. Bunu Şəhid şey, Turalın atası Şahımbəy dən eşidəcəyik və duyacağıq. Ə bildiyiniz kimi o dövrdə Ənvər Paşa Azərbaycanə gəldiyində onun ordusunda olan türklər Sarıqəmiş. Nədən deyirəm Sarıqəmiş? Buna görə ki, çoxları yanlışlıqca belə düşünürlər ki, Sarıqəmişdə Ənvər Paşa o ordunu gətirəndə orada 90 min əsgər hamısı donmuş. Yox, elə bir şey yoxdur. Buna görə ki, Sarıqəmişdən Qobustanın yaxınına yələm Bəklə kəndinə yerləşən şahın bəyin ataları olmuş və əməlləri olmuş. Onu öz dilindən eşitmək istəririk. Şahin bəy öncə başını sağ olsun, şəhid Turalın atasınız və özəlliklə də Kənan qardaş oğluzdur. O da 1-ci Qarabağ savaşında şəhid olmuş və özəlliklə də bir ə e, ataqan bürdə də nəsin əmiz olur, amcanız olur. O da Ənvər Paşa dövründə yenə də Azərbaycanı qurtarmaq üçün şəhid olmuş. Yəni belədir əbiləyim ki, buraya gəldiyində o şəhidlik ocağı vardır. Yəni biz bu gün bir şəhid ocağına gəlmişik. Bunlar qanları ilə, canları ilə Azərbaycanın hər bir zaman təhlkiyəyə, savaşa girdiyində bu bəkləllər qanlarını, canlarını və igidlərini Azərbaycanı qorumaq üçün hər zaman ölkənin çəyiində olmuşlar və ordusunda olmuşlar. Öncə bunu sizin dilinizdən eşitmək istərəm. Sarıgəmiş, burdan başlasaqmız. Bəli, e, mən əslən Qobustan rayonunun Bəkləkəndindənəm. E, bizim babamız Ədülrəzaq, yəni o bir əsgər olub, o e, Böyülerimizin danıştığına göre Türkiye'nin Sarıgamış vilayetinden gelmiş bir asker iki kardeş olublar. O askerlerin içinde o kardeşin biri dünyasını değişir. Şehit olur. olur. O şehit olduğundan sonra o biri kardeş da bu kardeşin burada defnelir ve cedmir. Cedmir. Galır Kalır burada Bekle'de. Yani öz kardeşin böyle öz evladına kardeşinin adını koyur. Öz körpesine kardeşinin tekrar adını koyur. Kardeşinin adını yaşamak için şehidin adını koyur. O şehidin adı Abdurrazak olur. Yani biz o Abdurrazak'ın böyle diye o körpe Abdurrazak'ın evlatları yok. Yani e, kökümüz Türk'tü, Sarıgamış'tan e, gelmiş, böyle diye. Yəni yani, bəklərin bizim belə də kəndi, belə də bir əskər kəndidir, bir bir şəhid adı altında formalaşır. Nədən qanlı bəklə? Hə, e, qanlı bəklərdə ola bilsin ki, belə deyək, yəni qanddan qorxmayan E müharibələrdən qorxmayan, oğlunda belə bir xüsusi var, qanına ağcına qoyan, e, keşənin keşiyin. Bə ölçənin keşində duran və hər zaman ona görə də bizim ailəmizdə də e, birinci o böyük vətən müharibəsində də biz e, bizim şəhidlərimiz olub. Atam e, qazi idi, böyəmim şəhid olub. Müstəqil Azərbaycan dövründə də bizim ailənin iki şəhidi var. Ümumiyyətlə Bəklə kəndinin iki şəhidi var. Biri qardaşı məğluddu Kənan, bunu bizim cəmiatımız gözəl bilir hamısı. Yəni biri də mənim oğlum Turaldı. İkinci Qarabağ. Savaşı. İkinci Qarabağ savaşında, yəni Kənan 93-cü ildə şəhid olar kən Turalın 2 yaşı var idi. O 2 yaşında idi. Həyat gəldi, getdi, belə incə davam oldu. 1-ci Qarabağ müharibəsində bilirsiniz ki, biz qələbə əldə eləyə bilmədik indi müəyyən səbəblərdən. Yəni o sıxıntını ikinci Qarabağ müharibəsində prezident İlham Əliyevin dövründə Azərbaycan ordusu, şanlı Azərbaycan ordusu türk qardaşlarımızın siyasi dəstəyi ilə bir yerdə biz bu müharibəyə, bu müharibədə qalıb gəldik, torpaqlarımızı işğaldan azad elədik. İndi düzdür, mən bir daha vurğuladım. Evlad itkisi ağır dərtdir, çəkilməz bir yüktür amma onun şərəfi həttən artıq, belə deyə, qüruru həttən artıq, onuru həttən artıq olduğuna görə, yəni onların onuru bu gün bizim yaşamağımıza səbəbdir. Mən də bir Azərbaycanlı kimi necə deyim, evladlarım kimi, qardaşımın evladı kimi, öz evladım kimi hər an bu vətənin keşiyində durmağa hazıram. Yəni canımdan da keçməyə, qanımdan da keçməyə. Özdə 2 dəfə, bir özüm üçün, deyək, bir də evladlarım üçün. Yəni mənim canım evladlarımınkindən artıq deyil. Yəni mənim 60 yaşım var bu gün, 59 yaşım var. Cəhnan şəhid olanda mən nisbətən cavan idim, bir xeyləmi, amma Tural şəhid olanda yenə də deyim, mənim 59 yaşım, amma onun 29 yaşı. Yəni bir ata üçün nə qədər gərgin olsa, nə qədər ağır olsa da, amma bu it ki, vətən çindir. Evladlarımızın onuru, qüruru yaşadır bizi, qardaş. Doğrudur. Sayın Şahinbəy, baxın, bu Bəkləyə gələn sarı qəmişdə bildiyimiz təkindir, çünki tarixi çox araşdırmışam. Belə başbuğ Ənvər paşa gerçəkdən bir ordu düzənləyir. Azərbaycanı o dövrdə ruslar və ermənilər fərq etməz. Cənay Azərbaycanı və Quzey Azərbaycanı da. Özəlliklə bu gün İranın boyunduruğu altında Cənay Azərbaycanı deyirəm. Ənvər paşa Nuru paşayı Quzey Azərbaycanına göndərir. Əmcası Xəlil paşanı da Cənay Azərbaycanına göndərir. Ancaq Sarıqəmişdə gələn bəlkə ta, ıı, tarix belə yazır ə belə ə, anlatmaqdadır. Sarıqəmišdə o 90 min əsgər donmuş. Yox. Bəlkə bir ə, soyuqdan dolayı, içlimdən dolayı əsgərlərin bir az da donmuşdu, amma o əsgərlər Azərbaycana keçmiş. Azərbaycanı qurtarmışlar. Bu gün onların torunlarından birisidə sizsiniz və Azərbaycan çapında da, Gəncədə də, Tovuzda da və özəlliklə də Cənubi Azərbaycanda da, Təbrizin çevrəsində və Urmunun da çevrəsində hər kəsdən soruduq. Hə biz sarı qəmiş əsgərlərinin belə anlatırlar ki, biz onların torunlarıyız. Dədələrim nərdən gəlmiş? Yozqaddan gəlmiş, Tokaddan gəlmiş. Sonra nə deyir? Nə... Beylə digəm Arzurumdan gelmiş, Qarsıdan gelmiş, beylə Erdahan'dan gelmiş. Eee sonra eee beylə çeşiti Türkiyənin çeşitli bölgələri vardır ki, bunu yani Edirn'dən də gələn insanlar vardır. Bunları mən hər zaman araşdırdım və bunları dilə gətirdim. Çoxları beylə bir yanıltıya uğramışlar ki, yox, sarı qəmiş əşyərlərinin Hamısı orada soyuqdan ölmüşlər. Amma biz bu gün görürük ki bir qanlı bir bəklə vardı Qobustanın yanında, o sarı qəmişə və özəlliklə də Şamaxıda da. Bə çoxlu yerlərdə, Tovuzda da, Gəncədə də o sarı qəmişə hər kəsə də onları sorsan, bəlkə Yozqatdandır, Edirnədəndir, ondan sonra Sivastandır, çoxlu çeşidli yerlərdə. Ancaq onların torunları belə deyil. Quzey Azərbaycan'da da anlatırlar, bu Cüneyd Azərbaycan'da da anlatmaqdadılar. Siz kimsiniz? deyir ki, Sarı Qəmiş əşyərlərinin biz torunlarıyız. Bu bir faktdır, bu bir gerçəkdir. Bu bilgini mən Türkiyədə olan bütün soydaşlarıma aktaracağam. Bunları anlatacağam, bunu belə televizionlara e, yansıtacağam ki, yox e, Sarı Qəmiş əşyərlərin torunları Bu gün 1-ci Qarabağ müharibəsində də şəhid olmuş və 2-ci Qarabağ müharibəsində də onların soyuvarı davam edir. Onlar sarı qəmişdə ölməmişlər, dolmamışlar. Və özəlliklə də ki, şəhid evlərinə getdikimizdə özəlliklə də hər bir şəhidin də evində Türkiyə və Azərbaycan bayraqları yan-yanadır. Türkiyə bayrağı. Türkiyə sizin üçün nə deməkdir? Ve özellikler Türk dönüyor aslında. Ben çok köle olan vaktinden bu sohbet elediklerimi ki yani bizim Türk kökenliği yani soy kökümüz Türkiye'den de bu öz yerinde umumiyette Türkiye belediye yani bizim yetkililer de belediyir. Bir millet iki devlet bu hakikattir. Yani Türkiye bizim için çok önemlidir. Türkiye bizim Çünkü özümüzü. Çünkü biz soydan geliriz. Belli, biz... biz. büyük Selçukluların iki kolu var. iki kolu var. Büyük Selçukluların bir kolu Osmanlı olur. Obeyssi qoluda Səfəvi Afşar dövləti olur, Qaraqoyunlular, Ağqoyunlular onu. Bu bir gerçəkdir. Bəli. Yəni Türk deyəndə, Türkiyə deyəndə insan bir növ e, özündən danışır. Mən şəxsən e, Türkiyə deyəndə özümü elə bil nəzərdə tutmuş kimi oluram. Belədir. Yəni o qədər doğmadır, o qədər qəlbəndir, o qədər daxiləndir ki, yəni Türkiyə deyərkən mən ora bir başqa yer kimi Bak ki orada ben olmamışam. Şimdi inşallah Allah kısmet eyler giderim orada. Ama orada nece deyim. Benim öz evim. Evimin biri. Yani böyle diye Bir evim buradasa biri de Türkiye'de. Şahin Bey. Şahin Bey bundan sonra Sarı Gəmiş'e gitmek ister mi? Sözsüz. Herkes öz babasının yurdunu görme istiyor. Yani benim o, o torpaqlar hakkında hiçbir e, tesavvürüm olmasa bile... Insan, Ama sarı adına he, yaşamışsınız. yani sözsüz. Hatta hayallarımda bir sarı kurmuşum. kurmuşam. Belki hiç oranın görkəminə uygun olmayan təsəvvüründə bir sarı gəmiş canlandırmışam ben. Yani bu hakikattir. Yani bugün de o devam edir. Yani sarı gəmiş deyərkən bir insan bir növ elə bir özünə qayıtmış kimi. Bir mahnı vardır, he. sarı gəmiş altında. Sarı gemiş, doğrudur, qar altındadır. Amma ancaq sarı qəmişin əsgərləri də bu gün ayaqdadır. Onların davamçıları ayaqdadır. Belə bir mahnı vardır. Buna görə ki, o mahnıda, o şarkıda belə anlatıyor ki, o 90 min əsgər donmuş bütün qaraltındadır. Ancaq onların çoxu qaraltında deyil. Bu gün ayaqdadır o ayaqda olanlar. Sayın Şahinbəydir ki, birinci Qarabağ savaşında Azərbaycanın qurtuluş dönemində 1918-də də sizin şəhidləriniz vardır. Bəli. Sonra Ənvərpaşa dövründə də şəhid varlığınızdır. 1-ci Qarabağ müharibəsində də 2-ci Qarabağ müharibəsində. Bunu anlatmağımızda da yarar vardı. Yenə də Sarıqəmiş torunları ilə onların ə, kuşaqları ilə Onların davamçıları ilə reportajlarımız olacaq. Azərbaycan çapına getdiyimizdə hər zaman bunlar açıqca-sıra dilə gətirirlər. Bu gün bu proqramı da ondan dolayıdırə gerçəkləşdirdi. Bu bir önəmli bir faktdır. Bunun üzərinə özen göstərin. Sayğılarımı sevgililərimə sunarım. AN TV aparıcısı, muhabiri Elyaz Yekəni Əsənkərlı.